Xəbər verdiyimiz kimi son günlər Yerevanda mitinglər səngiməyi bilmir. Etirazçılarsa iki hissəyə bölünüb. Paşinyanın istifasını tələb edənlər və onun hakimiyyətdə qalmasını istəyənlər. Ötən gün xalqından etdiyi səhvlərə görə üzr istəyən Ermənistanın baş naziri Nikol Paşinyansa artıq çıxılmaz duruma düşüb. Paşinyan Respublika meydanında keçirilən mitingdə konstitusiyaya dəyişiklik edilməsi ilə bağlı referendum elan etdiyini açıqlayıb. Baş nazir bildirib ki, Ermənistanın yenidən prezident respublikaya keçməsi üçün oktyabr ayında referendum elan edir. Qeyd edək ki, 2018-ci ildə sabiq prezident Serj Sarkisyan konstitusiyaya dəyişiklik etmişdi.